vaxtınız xeyir, cənab prezident. Mən sizə 2015-ci ildə bir dəfə müraciət eləmişdim, lakin müraciətim cavabsız qaldı. Nəinki sizə, Azərbaycanın o dövlət orqanı yox idi ki, mən orada müraciət eləməyim. Cənab prezident, siz prezident seçiləndə bayrağı öpüb, Qurana əl basıb, diz çöküb and içdiniz ki, mən təkcə Azərbaycan dövlətinin yox, onun tək-tək vətəndaşının prezidenti olacağım. Bax, əlimdəki bu diplomu 1992-ci ildə mənə Əbülfəz Elçi bəy verdi. Mənim oxumaq arzularımı gerçəkləşdirən prezident, mənim qəlbimdə həmişə rəğbət bəslədiyim prezidentim. Çünki məmur balaları institutlara, universitetlərə girirdi, biz girə bilmirdik. Biz testin ilk qaranquşlarıydıq. Lakin sizin güvənib təyin etdiyiniz məmurlar neynədi? O diplomu zəlil elədilər. Məni 5 il işsiz qoydular. Mənim qaldırdığım məsələ, cənab prezident, dövlət əhəmiyyətli məsələ idi. Lakin sizin məmurlarınız məni 5 il məktəb zənginə həsrət qoydular. Bu qazandığım 2 məhkəmə qətnaməsinin qərarı bu günə qədər də verilməyib ki, mən öz işimə vəzifəmə qayıdım. Mən bir dəfə Eydər Əliyevin bir çıxışını dinlədim. Orada bir söz işlətmişdi, demişdi, bir dövlət iki halda sarsıla bilər. Biri günahkar cəzasız qalanda, o birisi günahsıza cəza veriləndə. 5 ildir mən günahsız ola cəza çəkirəm. 5 ildir mənim haqq səsimi bu respublikada bir dənə məmur eşitmir. Məktəbin, rayonumuzun təhsil şöbəsinin müdürü Rıza Qulu Şərifov. Bu insan, bu adam 5 il piyadalar məktəbində işləmiş, oranı xarabazarlığa döndərmiş, sonra gəlmiş Bərdə rayon Zərfə Əliyev adına məktəbə direktor işləmiş. Oranı da xarabazarlığa döndərmiş, indi də gəlmiş Bərdə rayon təhsil şöbəsinin hansısa nazirin əli ilə gəlmiş Bərdə rayon təhsil şöbəsinin müdürü işləmiş. Təhsil şöbəsi müdürü işlədiyi müddətdə mən ona ərzə ilə müraciət eləmişəm. Məktəb direktorunun elədiyi qanunsuzluq barəsində müraciət eləmişəm, yeni oturmuşdu o vəzifəyə. Lakin heç bir işə baxmadı, əksinə məktəb direktoru ilə birləşərək mənə təziklər, məni kollektivi üstümə qaldırmaq, nə bilim, başqa qanunsuz işlərinə məşğul oldular məktəb direktoru ilə bir yerdə. Bunların etdiyi qanunsuzluğu nəticəsindən deməli, mən məhkəməyə verdim, məni işdən çıxardılar, məhkəmənin qərarını, Bərdə məhkəməsinin qərarı, qətnaməsini qazandım. Bundan sonra bunlar bununla razı olmadılar, verdilər bunu Gəncə Apellyasiya Məhkəməsi, mən verməli olduğum halda bunlar bunu Gəncə Apellyasiya Məhkəməsinə verdilər və 60 məktəbin 64 müəllimini avtobuslara yığaraq apardılar Gəncəyə ki, bəs səni orada heç kəs istəmir, sən o məktəbdən getməlisən. Ola bilər məni o məktəbdən heç kim istəməsin Rıza Qulu müəllim, amma bu qətnamə deyir ki, Qurbanova Sevinç öz vəzifəsinə və işinə bərpa olunsun, qayıtsın. Yeddi oğul istərəm filmində bir söz var, deyir, siz uduzmusunuz bəy, siz uduzmusunuz və sizin arxanızda duran bu işi dəstəkləyən məmur da uduzubdur, sizin məktəb direktorunuz da uduzubdur. Amma əlinizdə olan hakimiyyətdən, zorbalıqdan, zorakılıqdan istifadə edib məğlubiyyətinizi həzm edə bilmirsiniz. Mən qalib gəlmişdim, cənab prezident və qalibə də qalib kimi qiymət vermək lazım idi. Artıq heç bir sizdən bu məsələyə baxılması barəsində heç bir nə xahiş etmirəm, nə tələb etmirəm. Mən bunların cəzalarının verilməsi haqqında baxsanız da sağ olun, baxmasanız da sağ olun. Zatən mənə 5 ildə bu dəyən zərər dəydi. Rıza Qulu müəllim deməli, yığmış ora ilin ən yaxşı müəllimi adını almış, düzmüş ora diplomları, fəxri adları. Sən ilin ən yaxşı müəllimi yox, Rıza Qulu müəllim, sən ilin ən qəddar müəllimi, ən rüşvətxor müəllimi, sən ki, 5 il bir müəllimi öz vəzifənizi saxlamaq üçün, öz vəzifənizdə qalıb işləmək üçün 5 il bir müəllimin qərarını, işə bərpasını vermədin ki, mən gedim bir tikir uşaqlarıma çörək qazanım. Əksinə, bu işə təzik göstərmək üçün tək məndən qisas almadım, mənim yoldaşımı da işdən çıxartdınız. Mənim uşaqlarıma da, mənim Mehriban xanıma qızım məktub yazdı, mənim qızımın qiymətlərini aşağı saldığınız məktəbdə həmən direktorun vasitəsində başıma aşmadığınız oyunlar qalmadı. Artıq cənab prezident, bu işin baxılması haqqında sizdən nə xahiş edirəm, nə tələb edirəm. Yalnızca sizə bu müraciətimin əsası, tələbi ondan ibarətdir ki, həm xahiş edirəm bu işə görə, həm tələb edirəm ki, 2013-cü ildən bəri deməli 2018-ə bu günə qədər mənə
bu qərar veriləndən sonra, məhkəmə qərarı veriləndən sonra mənim maaşımın hamısı yazılsın. Bunlar deyir ki, məktəb direktoru gör nə qədər azğınlaşıbsa, deyir ki, biz sənin pulunu batırır, o pulu sənə verməyəcəyik, o pulu batırır. Deməli, bunlar hələ qisasını davam eləməkdə, mənə qarşı olan qisası davam eləyirlər. O pulu batıracaq, xahiş edirəm, o pulu 15 min manata, 16 min manata qədər puldur. O pulu yazılsın, bundan başqa da mənə dəyən mənəvi, psixoloji ziyana görə həmən məmurlar, həmən 3 məmur Bərdə rayonu, o 3 məmuru ki, mənə o psixoloji mənəvi ziyan vurmuşlar, təzminat ödəsinlər. Məhkəməyə neçə dəfə müraciət eləmişəm, məhkəmə vəsfəli şəxsi deyil, mən vəsadət qaldırmışam, baxmamışdı mənim bu işimə. Çox xahiş edirəm, bu iş haqqında şikayətimə baxılsın. Artıq işləmək haqqında da nə mənim bu məmurlar ki, qaldılar öz yerlərində işlədilər, mən günahkar bir müəllim kimi başqa bir məktəbə keçmək istədilər, bunu qəbul etmədim, aşsız qaldım, ailəmi pis vəziyyətə saldım, evimin əşyalarını satdım, bu dəqiqə mən kirayədə yaşayıram rayon mərkəzində, evimin içi bomboş, rayon mərkəzində kirayədə yaşayıram 150 manata, onu da pensioner atam verir, yəni atamın köməyi dəstəyi əsasında ayaqda durmuşam, dövlətdən mənə heç bir kömək olunmur. Artıq nə qəlbimdə vətənə qarşı məhəbbət hissim var, nə oxumaq hissim var, nə işləmək, bütün bu işləmək arzularımı, oxumaq hissimi, bütün bunların hamısını bu məmurlar öldürdülər. Artıq mənim qəlbimdə heç bir hissim yoxdur. Xahiş edirəm, yaşadığımda bu üç uşağıma görə yaşayıram maddiyyət cəhətdən. Çox xahiş edirəm, bu pul yazılsın, onlardan təzminat tutulsun, verilsin. Və mənim tələbim, şikayətim yerinə getirilsin. Yox, əgər siz yenə də mən Bərdə rayon icra başçısı Vidadə İsayevin prezidentiyəm, zatən bugünə kimi oldunuz, mən təhsil şöbə müdürü Rızaqulu Şərifovun prezidentiyəm və məktəb direktoru, 30 il cinayətkar məktəb direktoru Taliyə Nəcəfovanın prezidentiyəm deyirsinizsə, artıq mən sənədlərimi ingilis dilinə tərcümə eləyib Avropa məhkəməsinə verməli olacağım. Çünki ingilisin tərcüməni Christopher Smith-ə müraciət edəcəm. Çünki mənim insan hüquqlarım, insan haqlarım kobudcasına yox, kobudcasına yox, vəhşicəsinə pozulubdur. Vəhşicəsinə, mənim ailəmə edilən vəhşicəsinə pozulub o hüquqlar. Ona görə çox xahiş edirəm, bizim mənim bu şikayətimə baxasınız. Sağ olun.